sosial şəbəkələrdə bir məsələ ilə bağlı fikir mübadiləsi aparılır, müzakirələrə yol açılıb. İstəyirəm ki, siz özünüz bu məsələyə bir aydınlıq gətirəsiniz. Oğlunuzun, Kanada'da yaşayan oğlunuzun İlkin Qəmbərin çəkdiyi bir film ermənilərin, ümumiyyətlə erməni soyqırımı ilə bağlı, qondarma soyqırımı ilə bağlı ki, erməni soyqırımı olub bu olmasın, Ermənistan qədim torpaqdır və bu cür paylaşımlarını istəyərdim münasibətinizi alaq, çünki bu bir rezonans doğurub, hətta bilirsiniz, kütləvi informasiya vasitələrində İsa Qəmbəri oğlu bitirdi, düzdür, atalar oğullara görə cavabdehliyi daşımır, cavab vermir, amma yenə də bu xəbərlər tirajlanır, istəyərdim bu məsələyə də bir aydınlıq gətirəsiniz. Yəni, ilkin 40'a yakınlaşan yaşı var, yetkin bir insandır ve öz adımlarına, öz kararlarına məsuliyyət taşıyır ve kiminse de ona sualı varsa sualı ona yönelde bilir. İlkinin mövqeyinde, fikirlerinde az da olsa müəyyən məqamlar var ki, mən onunla razı değilim. Təəssüf ki, son iller artıq 7-8 ildir ki, görüşmürük və bu məsələləri yüz yüzə oturub müzakirə etmək imkanlarımız da yoxdur. Telefonla danışırıq, telefonla da nə var, yox, necəsən və s. Bu məsələnin bu tərəfi. Digər tərəfi, İlkin uzun illərdir Kanada'da yaşayır. Orada bir kanal yaradıblar, bir neçə Azərbaycanlıdan bir yerdə. Kings and Generals adlanır. Kral və generallar. Və tarixi filmlər çəkirlər. Tarix filmlər çəkirlər, yüzlərlə filmlər çəkiblər. Və indi təsəvvür edin ki, bir neçə Azərbaycanlı istedadlı adamın yaratdığı kanal YouTube-da ən populyar tarix kanallarından biridir. 3 milyondan artıq abunələri var. Yüzlərlə filmləri var. Azərbaycana aid çəkiblərmi filmləri? Yüzlərlə filmləri var. O filmlərin içində ən qədim dövrdən tutmuş, bugün Rusiya-Ukrayna savaşına qədər var, Azərbaycan məsələləri var, Türk dünyası ilə bağlı, Türkiyənin apardığı müharibələrlə bağlı saysız-hesabsız videolar var. Hə də, yəni tarixi filmlər yəqin görmüsünüz o müəyyən kanallarda, animasiya şəklində göstərirlər və çox maraqlı filmlər çəkirlər. Mən sözün doğrusu çox izləmirəm, çünki tarixi az çox bilirəm və haqqında söhbət gedən filmi də görməmişəm. Yəni, ona görə film haqqında bir söz deyə bilmərəm. Ancaq soyqırımla bağlı tamam səhv mövqedədirlər. Çünki bu mənə aydındır və bütün yəni, bu məsələlərə məsuliyyətlə yanaşan insanların hamısına mənə elə gəlir ki, aydındır ki, heç bir soyqırım olmayıb. Yəni, ermənilər Birinci Dünya Müharibəsi illərində Rusiya ilə Türkiyə arasında, Osmanlı İmperatorluğu arasında yeni savaşda Rusiyaya xidmət göstərməyə başlayıblar. Fürsətdən istifadə edib yerli əhaliyə qarşı, dinç əhaliyə qarşı hücumlar təşkil ediblər, qırıblar onları və Osmanlı dövləti də özünü qorumaq, insanını qorumaq, təbəsini qorumaq, əmnamanlığı qorumaq naminə qərarlar qəbul edib və qərarlardan biri də bunların oradan mühacir edilməsi ilə, ixrac edilməsi ilə bağlı olubdur. Bunu soyqırım adlandırmaq mümkün deyil və bu, bilmirəm indi, bəzi şəxslər də Azərbaycan vətəndaşları da Azərbaycana aid dostlarımız da, insanlar da bəzən görünür, təbliğatın təsir altına düşürürlər, yanlış mövqələrə keçirlər. Yəqin ki, daha çox... Sizin üçün gözlənilməz olub. Mənim üçün yəni belə bir genosid soyqırım mövzusunda belə bir mövqə prinsip etmənə gözlənilməz oldu. Filmlə bağlı bir söz deyə bilmirəm, əvvəl ona görə ki, görməmişəm filmi. İkincisi də ki, yəni bu böyük bir kollektivdir, böyük bir dəstədir, senarilər yazılır, redaktorlar işləyir, sonra film halına salırlar, bunun kompüter versiyası hazırlanır. Bu böyük bir kollektivdir və orada dediyim kimi yüzlərlə filmlər var və bütün dünyanın hər yerində baxırlar, mübahisələr gedir, diskusiyalar gedir, təkliflər edilir. Yəni, təsəvvür edin ki, Netflix kimi dünya şöhrətli bir şirkət İlkin Gilin kanalına bəzən özünə lazım olan reklamları sifariş edirlər. Öz filmlərinin reklamını İlkin Gilə sifariş edirlər. O dərəcədə o İlkin Gilin kanalı... Nüfuzlu bir kanaldır. İlkin Gilin kanalı özünə yer qazanıbdır. Amma görünür, İlkinlə də, bəzi digər cavanlarımızla da bu mövzularda yenə də söhbət eləməyə, bəzi məqamları aydınlıq gətirməyə ehtiyac var ki,
onlar bütün bu gerçekleri bilsinler ve meselelere daha mesuliyetli yanaşsınlar. Əlxüsus da İsa bəy kimi vətənpərvər, dövlətini, vətənini sevən, tarixçi bir şəxsin övladının bu cür yanlışlığa yol verməsi də düzgün olmazdı. Düzgün deyil təbii ki, həyatdır, nə bilim. Yəni, indi durum mən burada yada salım ki, mənim erməni yalanlarına cavab verməyimin üstündən az qala 40 ilə yaxın zaman keçir. 84-cünün sonunda yazmışam, 85-in yanvarında ortaya çıxıb mənim o balayına yazdığım cavab. Artıq 40 ilə yaxın zaman keçir. Və burada elə yeri gəlmişkən, elə sizin sualınızdan da istifadə edib bir məqamı vurgulamaq istəyirəm ki, yəni zamanında həm Osmanlı İmperatorluğuna qarşı, həm də Səfəvi sülaləsinə qarşı, Səfəvi dövlətinə qarşı Avropanın hazırladığı silahlardan biri də erməni məsələsi olurdu. Və ermənilər üçün, erməni xalqı üçün uydurma bir tarix yaradıblar. Yəni, araşdırdıqca, mən indi təəssüf ki, tarixçi olsam da təəssüf ki, o məsələlərlə məşğul olmaq üçün vaxtım yoxdur. Amma tariximizi, bu bölgənin tarixini, böyük bölgəmizdən söhbət gedir, təkcə Cənubi Qafqazdan yox. Araşdırdıqca görürsən ki, ermənilərin demək olar ki, bütün tarixi uydurma bir tarixdir. Və ermənilər, indi bəzən bizimkilər yazılarına dolmanı uğradılar, musiqimizi uğradılar filan. Ermənilər bizim tariximizi uğurluyublar. Tarixin ermənilərə aid edilən bir çox məqamları, bir çox torpaqlar, bir çox dövlətlər, bir çox gerçəklər onlara aid deyil. Buradakı, bu böyük bölgədəki türk amilinə bağlı gerçəklərdirlər. Və Avropa təxminən 17-ci əsrin sonundan bu mövzunu qabartmağa başlayıbdı. Yavaş-yavaş böyüdübdü. Elə bir hala gətiribdi ki, bu uydurmalara erməni xalqı bütövlükdə inanmağa başlayıb. Ortada heç nə yoxdur. Ancaq o qədər təkrarlanıb ki, bu hamı tərəfindən qəbul olunmağa başlayıbdır. Yəni, tutaq ki, mən bu saatı indi o mövzu ilə məşğul deyiləm, ancaq fikir kimi söyləyə bilərəm ki, tutaq ki, ermənilərin, Böyük Ermənistan dediyi dövlətin erməni xalqına heç bir dəxli yoxdur. Erməni sözünün onlara heç bir dəxli yoxdur. Bu hay, onların adı haydır. Və erməni sözünün onlara dəxli yoxdur. Erməni mənimlə gəlir ki, qədim türk tayfalarından birinin adı olubdur. Mənimsənilib, zaman-zaman coğrafi termin kimi işlədilibdir. Mənim mərhələdə isə bu sözü Qafqazdakı xristiyan əhalisinə və erməni əhalisinə aid eləməyə başlayıblar. O şəkildə bu yalan ayaq açıb yeriyib təəssüf ki. Eyni qaydada da genosid söhbəti. O qədər təbliğat aparıblar, o qədər yalan danışıblar ki, yəni bu artıq əksəriyyət üçün, Avropada qərbdə yaşayan adamlar üçün həqiqət olur. Həqiqətə çevirilibdir. Yəni axı belə bu qəribə bir şey müşahidəm mən zamanında demişdim ki, yəni zamanında insanlar düşünürdülər ki, günəş yer kürəsinin ətrafında fırlanır. Və bütün dünya bunu qəbul edirdi. Zaman gəldi, Kopernik kimi, Giordano Bruno kimi alimlər bu mövzuda araşdırmalar apardılar, dedilər bu belə deyil, yer planetlər tamamilə başqa cür qurulub, yer kürəsi günəşin ətrafında fırlanır və s. və s. Və indi hamı qəbul edib, dərsliklərdə yazılır ki, günəş, yer kürəsi günəşin ətrafında fırlanır. Amma gedib küçədə bir 100 adamdan soruşsan ki, yer kürəsinin günəşin ətrafında fırlanmasını deyirsiniz. Bəlkə günəş yer kürəsinin ətrafında fırlanır. Bunu mən izah elə, sübut elə. 100 adamdan 99-u, əgər alim deyilsə, kimyacı, fizik deyilsə, bunu əsaslandıra bilməyəcək. Yəni, əksəriyyət deyilən sözlərə inanmağa başlayır, onu qəbul etməyə başlayır və təəssüf ki, bu erməni tarixi yalanı da, bu soyqırım yalanı da o şəkildə xüsusən qərbdə geniş yayılıbdır və insanlar bunu bir gerçək kimi qəbul etməyə başlayıblar. Bunun başqa yolu yoxdur. Bu, biz gerçəkləri, həqiqətləri daha əzmlə, daha inatkarlıqla hər yerdə söyləməyə, müdafiə etməyə, həqiqətləri hazır olmalıyıq.